Çingiz müəllim, çox Gözəl ifadə, çox sağ çox olun. toxundu mənə. Bu kompozisiyada elə bir saflıq var, bir qədər məsumluq, bir qədər kədər var idi, amma o kədər biraz işıqlı kədər idi. Bəli, kədər var, düz deyirsiniz. Elə şey söhbətimizi davam etdirək. Mən bildiyim qədərilə siz mənə dediniz, kompozisiyanın adı My Tony adlanır. Tony bildiyim qədərilə bir sizə yaxın olan bir itlə bağlıdır. Bəli. Tamaşaçılara məlumat vermək istəyirəm ki, Çingiz Ədib uzun illərdir ki, kinoloq kimi fəaliyyətini davam etdirməkdədir musiqi ilə yanaşı və onun itlərə xüsusi məhəbbəti var. Biz bu gün Çingiz Ədiblə və eyni zamanda onun vaxtilə üzvü olduğu 3 Alov ansamblının digər üzvü ilə də söhbətlərimizi davam etdirəcəyik. Amma əvvəldə istərdim bax bu elektrogitarada ifadan sonra bir qədər elektrogitara barəsində sizinlə danışım. Mən ümumilikdə onun tarixi ilə maraqlanmışam. Ötən əsrin 30-cu, 40-cı illərində, daha doğrusu 30-cu illərindən elektrogitara dəbə düşməyə başlayır, tətbiq olunmağa başlayır. İspan gitarasından elektrogitara tətbiq olunur. Cazda Count Basie-nin orkestrində ilk dəfə elektrogitara tətbiq olunur. 50-ci illərdə rock and roll erası zamanı Chuck Berry, Elvis Presley, Bill Haley bir çoxları artıq gitaranın daha da ön plana keçirdilər. Rock musiqisində isə bu aydın məsələdir. Görün, elektro gitara nə dərəcədə müasir musiqinin inkişafına təkan olub. Hətta klassik musiqidə də mən sizə deyərdim, tətbiq olunur bəzi klassik musiqi əsərlərində də. Mənə nə maraqlıdır? Yəni bəs Bakıda nə vaxt elektro gitara dəbə düşməyə başladı və kimlər ifa edirdilər o vaxt? Birinci dəfə 1966-cı ildə. Onda siz baxırsınız ki, yəni imkan da yox idi, gitara da yox idi. Birinci biz özümüz taxtadan düzəldirdik. Sonra ondan sonra dükana bir balaca gitaralar gəldi. Amma ki, kimdən ki o gitara ki var, buna ayrı şeydir mənim üçün. Çingiz Ədib 1949-cu ildə Bakıda anadan olub. 1973-cü ildə Azərbaycan Politexnik İnstitutunu və eyni zamanda Asəf Zeynallı adına musiqi texnikumunu bitirib. 1967-ci ildə 3 Alov qrupunu yaradıb. Bu qrupun tərkibində vokalçı və gitaraçı kimi Qızıl Payız, Adu 51, Azi 50 festivallarının qalibi olub. Hal-hazırda kinoloq və gitaraçı kimi fəaliyyət göstərməkdədir. Mən həmişə özüm üçün o seçəndə də, alanda da imkan var idi, yox idi, oradan-buradan pul tapırdım. Yaxşı gitaralar alırdım. Sonra yavaş uşaqlar da başladılar gitara yavaş-yavaş almağa, oradan-buradan. Dükanda yox idi, oradan-buradan tapırdım. Fərz edək, bizə konsertə Yaşıl Teatr ansambllər gəlirdi. Biz soruşurduq, orada artıq gitara var ki, verin, satın, biz alaq da. Onda ki, imkan yox idi ki, o hər nə dükanda var. Ya baxışlı, ya müalicətdir də, yaxşıdır də idi. O tapırdıq, bitər çıxırdı. Demək 66-cı ildən siz deyirsiniz. Başlayırdıq. Başladınız artıq. Qızıl Payıza qədər artıq müəyyən 69-a qədər müəyyən ifaçılar var idi. Var idi, var idi, var idi. Kimlər ifa edirdi? Məsələn, kimə baxırdınız bir nümunə kimi? Mən deyəcəm, mən deyirəm ki, bizdə Rafiq var, Bunyatov. Mən fikirləşirəm ki, ona çatanı yoxdur. Fərz edək ki, o lap dünya səviyyəsində də çıxa bilər səhniyə. Bunyatov o Clapton rəqəmli. Eric Clapton. Ona çox xaricdən təkliflər gəldi. Qalancadan gəldi. Sonra, hələ o dövrdə, Sovet İttifaqı dövründə. Hələ, Sovet dövründə. Qalancadan gəldi. Bir də duet var idi, yaxşı yadımda dör, iki dənə qız idi. Onlar təklif elədilər. Sonra çox təklif oldu, amma Rafiq deyir ki, yox. Hələ ki, buradakı qaldı. Sonra Rafiqdan başqa mənim bir də yaxşı şagirdim var idi, Həmdullah. Həmdullah Qafari. Həmdullah Qafari, mən onu eşitmişəm. Hə, çox yaxşı. Özü də o klassik janrda çalırdı, caz da çalırdı, rock da çalırdı. Çünki mən onun Vaqif Mustafazadə ilə birlikdə yazısını dinləmişəm. Vaqiflə də işləyib o, Rafiq Baba ilə işləyib, filarmoniyada işləyib o. Sonra ayrı gitara çalanlar ki, Rafiq var idi, o da
Yadımdan çıxıb onu. Çervonis ləqəbi. Hayır, Çervonis ləqəbi. O da dünyasını dəyişdi. O da dünyasını dəyişib. O da yaxşı çalırdı. Amma təzələrdən ki, mən ki... Həmən İsmail Həmdullahın şagirdidir. Həmin İsmail Həmdullahın şagirdidir. Mənə bilirsiniz nə maraqlıdır? Demək, 60-cı illərdə elektrogitaranın Bakıya gəlişi və tətbiqi daha çox cazla asasiyası olunurdu, yoxsa rockla asasiyası? Daha çox rockla. Rock. Sonra yavaş-yavaş keçdi cazı. O çıxdı, o Jimmy Smith, Wes Montgomery. O bir çoxlarına təsiri göstərib, o George Benson'a da təsiri göstərib. George Benson. Yəqin ki, Jimi Hendrix'i də biz vurulamalıyıq burada. Jimi Hendrix rock çalırdı. Rock çalırdı, sırf. Psixadelik. Rock psixadelik çalırdı. Amma ki, Wes Montgomery o ayrı şeydi. Yox, Wes Montgomery sırf Montgomery məhz caz ifaçısı hesab olunurdu və bir çox caz musiqiçilər, gitaraçılar onu cazın atası kimi hətta qələmə verirlər, baxırdılar. Onun ifası çox gözəldir. George Mason sırf ondan qidalanıb, ondan mən hiss olunur onun frazalarından qidalanıb. Sonra diqqətimi cəlb edən məqamlar elektro-gitara ifaçıların həm də oxuması ilə bağlıdır. Yəni, mən fikir verirdim ki, adətən caz, rock və rock musiqisində oxuyan solist həmişə nəsə bir gitarada, elektro-gitarada və yaxud bas gitarada, amma əsasən elektro-gitarada ifa edir. Bu tendensiya bizdə var idi Bakıda? Var idi. Yeganə qrup bizim qrupu idi. Özümüz çalırdıq, dördümüz də oxuyurduq. Üç alov qrupu. Dördümüz də çalırdıq, dördümüz də oxuyurduq. Odur ki, hörmətli tamaşaçılar, bizim bugünkü verilişimiz elə özləri çalıb, özləri ifa edən qrupa, üç alov qrupuna həssis olunub. Gəlin birlikdə bu qrupun fəaliyyətini nəzər salaq. Və biz yenidən qayıdırıq ötən əsrin 60-cı illərinin sonu, 70-ci illərin əvvəllərində Bakıda baş verən rock cərəyana və o abu havaya. Qızıl Payız və bu müsabiqədə, bu festivalda iştirak edənlərdən biri də 3 Alov qrupu olub. Və bildiyim qədər ilə bu iki cavan şəxs mənim yanımda məhz o qrupun üzvləri olublar. Siz onları bizimlə tanış edin, xahiş edərdik. Deməli, 3 Alov qrupu o vaxtların 60-cı illərin sonunda yaranan bir qrupudur. Özü də çox məşhur bir qrupudur Bakıda. Mənim yadımda indiyəcən qalıb olan çağrıları başqa aləmidir. Mənə gəlir ki, bu günləri hələ bu söhbətimizlərə, Çingizərə özü, Elmar özü bu xatirələri yada salsınlar, mənə hamı maraqlı olacaq. Onda biz başlayaq qrupun rəhbərindən, Çingiz mənim. Gəlin, başlayıq birinci məqamdan. Bu ideya kimdən gəldi, nə vaxt yarandınız və harada fəaliyyət göstəririz? Konkret məndən gəldi. Mən o vaxtı Politeknik İnstitutda oxuyurdum. Amma bizə təklif elədilər Azneftik Kim İnstitutun orada interklub yaratmışdılar. Dedilər ki, onun ərazisində siz bir ansambl yaradın. Mən də uşaqları yığdım. Sonra Elmar da gəldi bizim yanımıza. Bizdə baz gitarçı var idi, Rüfət Kərimov. O özü indi cərrah idi, cərrah işləyir. Pərviz, o mənim balaca qardaşım, o zərb alətləri çalırdı. İndi Almaniyada yaşayır, amma musiqi ilə gəndi məşğuldur. Bir də klavişnik var idi, Pərviz Bayramov. Pərviz Bayramov. Ən maraqlı o idi ki, o vaxtlar biz rock çalanda Moskvada, sonra ayrı yerlərdə ki, o SR-in keçməz məkanında hamısı deyirdi ki, siz necə çalırsınız bu musiqini? Onlar heç bilmirlər ki, belə musiqini belə çalmaq olar. Ona görə onlar hamısı xaricə baxırdılar. Fərzləri Eric Clapton, Jimi Hendrix ona baxırdılar. Biz onların mahnısını, Santana onların mahnısını çalırdıq bir-birə. Bir-birə çalırdıq. Onlar deyir ki, bu necə mümkündür? O vaxt da biz təşkil edirdik, amma ki, əsas mənim fikrim ayrı idi. Mənim fikrim ayrı idi ki, Azərbaycan xalq mahnıları keçirdim estradaya. Elmar, sən ondan danışkən, sən ondan yaxşı danışarsan. Elmar Muradov 1950-ci ildə Bakı şəhərində anadan olub. Azərbaycan Politeknik İnstitutunda və Azərbaycan Neft-Kimya İnstitutunda təhsil alıb. 1969-cu ildə Ritm qrupunda, 1970-ci ildən isə 3 Alov qrupunda vokalçı kimi çıxış edib. Qızıl Payız, Adu 51, Azi 50 festivallarının qalibi olub. Hal-hazırda tikinti sektorunda çalışır. Gələndə ansambla, deməli, interklubda məşq keçirdi. Bir də Sərvər var idi bizdə, skripkaçı. Fərvər. O da Almaniyadır. Orada neysə məşğul olanda bu işlə, Çingizim bir fikirləşdi ki, gəl bu xalq mahnıları sintez eləyə rockla.
Heç yadımdan çıxmaz, Çingiz ilə gedirdik yuxarı. Aman nənə manzı var ha. Qalxdıqca yuxarı Çingizə dedim ki, bəlkə belə başlayaq. La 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 la. Bu da sonra tutdu. Gələn kimi Pərvizə klavişnika dedi ki, bax gör bunun üstündə işləyin. Hələ aman nənədən başladı bizim sindi. Sonra Ayqız kimin qızısan, Almanı attım xarala. Bu mahnıları biz rockla sintez elədik. Çox da yaxşı alındı. Birinci festivalımız bizim oldu bir yerdə. Universitetdə AGU 51. Çox da yaxşı keçdi. Yəni bu mahnılar da orada bir əməldi başda. Mən birinci yer aldım. Ansambl da onda üçüncü yer aldı. O da bir. Bir məsələ var idi. Burada deməli konkursda belə bir söhbət getdi ki, yer bir dənə olmalıdır birinci yer. Onun o vaxt müğənnilər də çox idi, amma jüri sədri Polad Bülbüloğlu idi. O da 71-ci yer. AGU 51. Ya 70-də. 70-ci yer. 70-də, O üçün Polad Bülbüloğlu razı olmadı ki, bir dənə birinci yer verilsin. Çünki orada sifariş olunmuşdu, neysə. Getdi, özü hədiyəni aldı. Həm ansamblı, həm də mənə ikinci, birinci yerlər elədi. Hər festivalda olmur. Burada ayrılırlar da, ansamblin fəaliyyəti ayrı, solist ayrı. Təbii. Bütün festivallarda elə idi. Hamısında elə idi. Ansambl öz xətti ilə gedirdi. Solistdə də ki, o da indi təbii ki, səsinə görə, ifasına görə gedirdi. Bir də ki, bizim Fuad Qadımov var idi, kompozitor. Qəşəm yəni mahnı yazmışdı, Dalğalar. O mahnı da mahnılar arasında birinci yer aldı. Dalğalar, ay dalğalar, ürəyimi apara, fikrimi dağıdar, dalğalar. Uşaqlıqdan nənnimi, anam kimi yırğalar, dalğalar, dalğalar. Gəh coşursan, gəh susursan, gəh mahlısan, göz yaşısan, dalğalar, dalğalar, dalğalar. Gəh coşursan, gəh susursan, gəh mahlısan, göz yaşısan, fikrimi dağıdan, dalğalar. Dalğalar, ay dalğalar, ürəyimi apara, fikrimi dağıdan, dalğalar. Sahilə mən qaçaram, ürəyimi açaram, fikrimi dağıdan, dalğalar. Gəh coşursan, gəh susursan, gəh mahnısan, göz yaşısan, dalğalar, dalğalar. Gəh coşursan, gəh susursan, gəh mahnısan, göz yaşısan, fikrimi dağıdan, dalğalar.
sen dağlar dağlar dağlar. Gah coşursan gah susursan, gah mahnısan gözyaşısan, fikrimi dağlar dağlar. Dalgalar, dalgalar, dalgalar. Dalgalar, dalgalar. Kızıl Faiz bizim Akıncı müsahibimiz oldu bir yerde. Ondan sonra demeli Komsomol mahnıların festivali oldu. O da oldu. Orada bayıldı. Birinci yer olmayıp ama ikinci yerdi bize. Orada ikinci yer rəğbələdilər. Ha. Sonra oldu Azinin Əlliliyi. Çırkta keçdi o. Orada da ikinci yer verdiler bize. Ama ansambl biri aldı. Mənə ikini verdiler. Ama her festivallarda o tamaşaçıların prizi var da. Tofiq Quliyev demişken, yani, Grand Prix. Onların hamısını biz kazanmıştık. Yani o tamaşaçı simpatiyasını mükafatını sürdü. O öyle bir şey, priz var idi. Bir de ki Kızıl Payızda da gələndə daha o... Kızıl Payız'da konkurent çok büyüdü. Siz 71. ilde iştirak edin. Ben 71. ilde, 3 Alov'un, ben de iştirak edemişim, ben Məşəldeydim o vaxtı. Mənim 3 Alov neyle yadımda kaldı, İstanbul'un Kızları Mansını oxudular özleri. Orada çok ses saldım. O vaxtı ümumiyyətlə, o xarici mahnıları oxumağa icazə vermirdiler. Ama Kızıl Payız'da icazə verdiler. Şimdi Vakif Abdullah çıxdı, İngilizce oxudu, Kamal İngilizce oxudu. Hamı dediler ki, bunların kurdu öldü, bunlar daha İngilizce okumurlar. Biz de Türkçe okuduk. O da xariciydi de. Hesap olurdu. Onun xariciydi Türkçe. Ama esas ki var idi o Azerbaycan halmanları. Onlar birinci biz... O eksperimentler edemişti. Özü evvel politeknikin ansamblında okuyordun. Ritimde. Sonra geldin keşdin de. Ritimde okuyordum evvelce. Orada çok ritmi de Yuli Qusman götürdü. Hamısın sen hazır çalırlar klubuna. Dağıldı grup olmadı. Yok dağılmadı. Sen... Orada çalardı. Kemal sonra geldi bize. Kemal Kasımoğlu sizde. Yok biz o... işin talantı var idi. Böyle Moskva'ya giden de o televizyonu iştirak edeyen de Kemal bizimle gitti. Kemal bizimle okudu. Bir daha mahnı orada, bir daha mahnı okuyordu. O bizimle okudu. Salim biz gelmiştik. Yok, Allah biz dördümüz gitmiştik. Ansambl kimi, bir de Kemal gitti bizimle. Orada iştirak edildik. Yasın 11 tane grup var idi. Orada da birinci yeri hiç kime vermediler. İkinci yer verdiler orada. Hamısı bize ikinci yer verdiler. Finala çıkalım. Final, biz finala çıkalım ama finala gitmedik. Gitmedik, ona bağlandı da. Bu neydi? Öz faaliyet grupları arasında televizyada, mərkəzi televizyada keçirilən bir müsabiqə idi. Bir şey, Allah mı işim talantı? Mənim haqda işim talantı. Maslikov olmalı. Alo, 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 atikniki, gari. Alo, вы нас слышите? Мы ищем таланты. Мы ищем талантливых людей. Алло, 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 мы ищем талантливых Maslikov intervyu götürürdü axı. Amma hamısı kimi yaxınlaşırdı, o qabaqçadan o nə suallar verirdi ona, o cavabları hazırlayırdı. Bu da Maslikov yaxınlaşır Yuli Qusmana, deyir ki, mən yesiyəm, buradan prəmoy atvet, o mənə atvet, bez podqotovki.
Deyir, git soruş gününde. O da ben yakınlaşır, ben sual verir. Bir de sual verdi, ben cevap verdim. Hemen sualı çönderdi ayrı ama hemen sual idi. Gene de ben o sualı verdi. Dedi, ya же вам ответил на этот вопрос, а что мне второй раз задать тот же самый вопрос? O ben perdelemesin, ben onu perdeledim. Ben bir daha şey diyeyim, Tuhafi. Ben her defa kayıt edirəm bunu ki, o illərdə məşhur olan gruplarda, məsələn də, əsas rock gruplar yaradan, rock gruplarda iştirak edən musiqiçilər əksəriyyəti rockla məşğul olurdular, amma bunlar rock musiqiçiləri deyirdi. Bunlar əslən, deyən, caz musiqiçiləri idilər. Və bu kişiydi, və bütün o ətrafında olan başqa musiqiçilər, bunlar hamısı caz məndilər. Amma ən maraqlısı odur ki, o vaxtlarda Azərbaycanda, Bakıda, rock festivallarda rock'ı təbliğ edən məhz cazmenlər olublar. Yadıma gəldi. Bəli, bəli, bəli. Bu da elə belə deyil. 67-ci ildə deyərdim ki, şeydir, birinci Bakı payız keçirildi da caz festivali oldu da o vaxtda. Deyəsən, diriniz kurudu idi deyəsən. Bəli, bəli. O, o yadınızda bax, bax, o vaxtdan demək olar ki, başlanan bu caz deyəndə yolu idi, gedirdi. O rock musiqisi, bunlar hamısı cazdan törənənlərdir, gəlib çıxmışdılar. Həmin o orada iştirak edən musiqiçilərdir ki, bu rock-u da başladılar bizim cəmatımıza bir növ təbliğ eləməyə. Bax, bunların içində bax, Çingiz Bəlim də var. Bax, mənə maraqlıdır. Bax, siz, mən eksperiment OKA qrupunun üzvləri ilə söhbət edərkən, yəni xürrəmlərlə söhbət edərkən, onlar tez-tez vurğulayırlar ki, tutaq ki, bəstəkar mahnıları öz yerində, xalq mahnılarının rock versiyaları öz yerində. Bundan əlavə, rock festivaldan söhbət gedirsə, sırf o qərb rockuna aid nümunələr də bizə ifa edir. Məsələn, onlar deyirlər ki, Jimi Hendrix'in Hey Joe, Beatles'ın qrup. Siz nəsə ifa edirdiniz qərb rockuna? Santana. Mən Santana'dan qarı Black Magic'un çalırdım, özüm də oxuyurdum. Black Magic'un. Və bir də o Cream, I'm So Glad. Onu da çalırdım, oxuyurdum. Əsas o idi. Sonra da mən bir qrup var idi, Eldar Məlim, bəlkə yadınıza gəl. Lake Emerson and Palmer. Orada From the Beginning, onu da çalırdım, oxuyurdum. Onlar birinci albumundan deyəsərdə o kompozisiyada. From the Beginning ikinci dədir deyəsərdə. İkinci albumlar şeydir də, Karsinkisiz. Karsinkisiz, Musur. Çox qruplar iştirak edirdilər də bu festivallarda. Çalışırdılar ki, proqram hazırlayırdılar. Məsələn, bilirdilər ki, 6 aydan sonra Ağuda festival olacaq. Bəli, bəli. Və yaxud bilirlər ki, Ağudan sonra, 3 aydan sonra Azidə olacaq. Mənə oradan sonra, 2 aydan sonra Narkozda olacaq. Bələ bir şeylər. Buna hazırlaşırdı. Amma arada o boşluqlar vardı. O boşluqlarda, məsələn, açıqma özüm dəfələrdə, məsələn, şeydir, Məşərdə olanda da sonra yığma komandalarında görsən, kimsə yoldaşlardan kimi toydu, bu cavan qruplardan çağırdı, gelib çağırdı. Toyxada repertuarı yox, öz repertuarımızdan çağırdım orada şeylər. Yəni estrada mahnıları çalırdı. Bax, siz nə edirdiniz? Bax, Üçalov ansambli, o vaxtlar. Biz də toya gedirdik, qardaşlar. Biz də toya gedirdik. Xal mahnılarını rock versiyalarda ifa edirdik. Yox, nə, onlar da istifadə, kimin nə xoşuna gəlirdi də. Sən bax, muzikant oldu, biz bax, çağırırdılar o yana, bu yana, o toyları gedirdik. Əsas estrada mahnıları. Əsas repertuarı gedirdi, əsas repertuarı gedirdi. O Qızıl Payızda, deməli, o 70-ci ildə olan Qızıl Payızda, deməli, necə idi? İki gün gedirdi estrada mahnıları konkursu. İki gün caz, iki gün muğam. Deməli, bu mahnı, hələ bu ansambullar çox idi deyə, niyə iki gün ona görə gedirdi. Sonra deməli, o gedirdi deməli, ansambuluna bir kompozisiyaların. Ona qiymət verirdilər. Sonra gəldi ansambulundan müğənnilərin festivalı, konkursu. Bir gündə, iki gündə o gedirdi. Yəni, onu gedəndən sonra hocam, təbii ki, düzdür, axırıncı şey, final konserti şey, Yaşıl Teatrda verilmədi. Niyə? Yağış yağırdı. Ha. Nizami Parkına apardılar bizi, orada verdi onu. Orada da ki, akustikada deyən şey, bir şey yox idi. Neysə, orada nə idi, oxuyub priziv olmadın. Sən yaxşı yadıma saldın. Biz Yaşıl Teatrda iştirak edirdik, festivalda iştirak edirdik. O vaxtlar da aparatur zəif idi axı. Məndə də radio inciner var idi, bir dənə Cihangir adlı oğlan idi. Cihangir Rəqimov, o, siz baxışlayırsınız, o Sona xanım Aslanovanın oğlu, Amerikada olan. O da aparaturdan çox yaxşı başı çıxırdı. Aparaturdan yaxşı, indi bir çalırdı da ortada usilitr məndi yandı. Yandı deyəmiş, o bırsalara demək söz çalın necə? Deyirəm, Cihangir, 2 dəqiqə vaxt verirəm sən bunu düzətkinə. On qədər 2 dəqiqə düzələcək. Açdı saniyədə, heç bir-iki saniyə açdı, neynədir?
mənim yadımda da Bobo Dinapilnik'i attı usilisinin içine tarap durup yandı, başladı işlemeyə. Siz daha çok İngiliz repertuarı bu kadar okumunuz. Daha çok Türk, Azerbaycan ve Türk. Türk roku gelip çıkmıştı size o vaxt. Mən o sərxoşun mahnısı var ha. Sərxoşun. Onu Azərbaycanda birinci ifa edənim mən idim. O mahnını deməli Yuli Qusmanın komandasında Moskvaya gedəndə polufinaldı, yarım final. Onda fizika-texniki institut var, onunla görüşürdük. Deməli qələbə çaldı, ondan sonra banketdi. Bankettə deməli mən bu mahnını oxudum. Orada da bir Marat Gülbəkan var idi. O KB'nin özəlin qoyunan, Aksel Rot deyil Gülbəkəndir bunlar. O mənim o mahnını Türk dilində bir 5 dəfə oxudu, xayiş elədi. Sonradan həmən mahnını saldılar finalda, Adesina'dan çıxış eləyəndə. Orada bir mimizonlu bir ev var idi. Deməli, məni Asilkada 4 mul çıxardırdı şeyə, mikrofonu. Mən deməli, Paşa idim, Sultan idim. Qarəm də qabağımda oynayırdı. Orada deməli, o kadr... O kadr... Neçənci ilə qədər fəaliyyət göstərdiniz? Oy, mən sən dəqiq 73-cü ilə zəng edir. 73-cü ilə qədər. Onda belə oldu, mən əsgərliyə getdim. İnstruktarmışdım, getdim əsgərliyə. Əsgərliyi bir il çəkdim, getdim. Bir ildə işlədim, sonra da ləğv elədim, ancaq şagird saxlayırdım. Gitaradım dərsdə. Mən iki dənə yaxşı şagirdim. Üç dənə, bir dənə qızdır, o Odessa'da işləyir. İkinci şagird ki, o Həmdullah da o yazıq rəhmətə getdi. O mənim yaxşı şagirdim idi. Onda belə çıxır, siz 73-cü ildə getdiniz hərbi qulluğa, bir il sonra qayıtdınız. Siz mən 71-dən getdim hərbi qulluğa, 73-də qayıtdım. Ondan sonra da dayandırdınız bu. Yox, ondan sonra. İnstitut qurtarmaq lazım idi. Nə? Sayır. Yox, mən institut qurtardım, getdim əskərliyə. Getdim əskərliyə, bir il çəkdim, sonra gəldim. Bir ildə o bizdə o gənclik o Zagolbada var ya o gənclik. Biz orada işləyirdik. Bir ildə orada işlədik uşaqlarla. Özü də orada çox maraqlı idi ki, bütün muzikantlar bir-birini dəyişirdi. Fərz elə mən bir Jim Session doğru. Orada Jim Session idi. O mən bir gün çalırdım, deyəm Rafiq sən bir gün çalıyam, mən bir gün çalım. Fərz elə mən axot yoxdur. Fərz elə belə. O bursu gəlirdi, Slavi gəlirdi, çalırdı. O dəyişirdi, çox maraqlı idi orada. Ondan o zaman kontingenti də əla idi. Bütün SSR-dən gəlirdilər. Cavanlar. Davam. Deyəm də mən Bakının çox yaxşı vaxtları var. Əskərlikdən qayıdandan sonra biraz aşıqlarla Erxan gilindən işlədiniz? Bir işlədim, işlədim mən. Məşqə getdim, bir də bir azizdə nəsə bir yığıncaq idi. Yəni orada bir iki dəfə mahnı oxuduq. Ondan sonra nəsə çəkmədi məni. O bu ansambl bundan sonra çəkmədi. Ansambl adı birinci olub Sehrli Səslər. Sehrli Səslər. Bəli, da Sehrli Səslər olub aşıqlar. Sonra olub aşıqlar. Sehrli Səslərdən sonra mən onları mən yığmışam hamısını. Ümumiyyətlə aşıqlar. Bizim ikinci qruppamız idi, nə o? Keçmədi, o aşıqlar. Sonra biz o söz bağışlayırız, o hər şey o fəaliyyəti atandan sonra həmin o Sehrli Səslər başladı fəaliyyətə. Bir də festivalə çırkda çıxdılar onlar iştirak elədilər. Birinci ildə Zilyon teatrda çıxdılar. Bəli, Zilyon teatrda da, o Yaşıl teatrda da iştirak eləyiblər. Həmən Sehrli Səsləri hamısını birincidən axıraza mən təşkil eləmişəm. Mən yıxmışam hamısını. Mən Rauf idi, Eldar idi, sonra Obrsi Eldar idi. Ramiz idi deyəsən, basist. Ramiz, Dübbədüz. Mən olamam. Elxan Şəhərli özü lap əvvəl 69-cu ildə bizdə eksperimentdə idi.
O vaxt eksperiment olaraq yazmam, eksperiment olaraq orada çalırdı. Bizdə bu natiq adında Turbaçıdır, Elxandır, saksofonist. Belə gəlir ki, birinci dəfə Oktay Kazımov belə də meç salmışdı da öz səslarına. O vaxt onlar biz deyildilər. Bəs o qruplardan kimlərlə bir növ rəqabətdə idiniz və yaxud dostuydunuz? Hansı qruplardan nəsə öyrənirdiniz? Bax, həmin o adını çəkdiyimiz qruplardan. Rəqabət yox idi. Yox idi? Yox, yox. Necə? Məsələn, gəlmişsiniz müsabiqədir. Bu müsabiqədə qalib olmaq lazımdır. Bu necə? Müsabiqədə axı. Biri var festival. Kim? Yəni, belə bir yox idi ki, biz çıxaq birinci olaq, ikinci olaq iddialar. Absolut. Yox. Çünki özümüzə arxayın edirik. Siz özünüzə arxayın, siz onlar da özlərinə arxayın. Hamısı özünə arxayın idi. Amma qıraqdan da baxanda biz dost idik hamımız. Münasibətlərimiz çox yaxın idi. Deyənmərəm mən. Sən fərz elə ki, bir ailə kimi idi. Biz çıxış eləyirik. O mən gitaram xarab olanda o Yaşıl teatrda. Bütün ayrı ansambllar əl-ayağa düşdülər ki, necə kömək eləyək. Başa düşürsən, onda belə şeylər var. O bursalarda fərz elə problem olanda, fərz elə Oktay var idi, Eldar müəllim yazdı, o baraban çalan. Baraban çox. O zərb atırsa Oktay. O çalanda onun barabanı qırıldı. Heç saniyə keçmədə mən balaca qardaşım gəldi, onu baraban qoydu ona. Özü de oturmuş deyir, sen otur. Bütün festivallarda, mesela klavişliklerde, birinde Matador, birinde Virmona, birinde benden neydi? Matador'da kimin neyi vardı çalışırdı, koysun sen ye, koyar çalışsın onda. O da oyla biraz öğrenirdi ki, ben mühendisliğinde çalır, filan kes, mühendisliğinde çalır, bu cüleyle gözlerinde. Yəni, hamın, kimin neyi vardı, yaxşı olan çıxardırdı qabağa ki, hamı çaldı. Yeri gəlmişdən, mənə çox maraqlıdır, bax, siz rock oxuyursunuz, Azərbaycan xalq mahnıları rock. Orada jüridə əyləşən insanlar kimlər idi? Bəzən klassiklər olurdu, bəzən istərdə. Onlar necə qarşılayırlar? Bilirdilərmi? Məsələn, siz Eric Clapton'ı tanıyırlarmı? Tutaq ki, yaxşı muzikant, yəni, hamısını bilməlidir. Fərz elək ki, o, mən, Habil Əliyev vardı ki, kemancı çalancısı, hamısı bilirsiniz. Siz onu bilirsiniz ki, o Jim Hendrix'in o plastinkalarını eşidirdi həmiş. Ne tanışırsınız? Bəli. Eric Clapton, Jim Hendrix'in, yani bəli. Sonra Pat Messini, onun plastinkalarını eşidirdi. Hətta Pat'i de. Habil Əliyev. Onun için oldu. Yani bu da ona göre, maraq üçün qulağı asılıyor, həm də anlayırdı nə baş verir orada. Onu mən dəqiq sizə deyə bilmərəm, amma ki, mən bilirdim ki, onu qulağı asır o. O, mənə danışanda belə məsələdə, o məndən soruşanda mən də özüm də belə deyir, Pat Messini deyir, hə? Genelik deyil, mən bir dəfə şey deyirəm, xalq musikçilərinə əksər idi. Mən məsələn, öz adam müqamatçı idi. Mən məsələn, evdə qoyurdum, Beatles'ları xoşu gəldi Beatles'ları. Açıq, Jim Hendrix'ları xoşu gəldi deyirdi, bu dambadırım deyirdi. Milajik şeylərdən xoşu gəldi. Amma ən çox xoşuna gələn mənim atamın adı deyə bu işdə iştirak edirlər. Əksəriyyəti bunlar öz fəaliyyətidir. Bunların içində peşəkar, sonradan bəzilər peşəkar oldular. Amma əsas öz fəaliyyətidir. Öz fəaliyyətdə mən bir daha şey edim ki, nəsə təzə bir nəfəs götürüb gəldi. Çox peşəkarlar öz fəaliyyətlər oxuyandan sonra bu mahnılar populyarlaşırdı. Öz fəaliyyət, məsələn, ifaçıları, məsələn, istəyir musiqiçiləri olsun, instrumentalistlər, istəyir müğənni olsun. Bunlar nəsə göstərirdilər orada. Bunlar göstərəndən sonra o şeyləri, görsə peşəkarların da orkestrlərində, görsə radio, televizyonda, həmin o xodu eşidirdi və yaxud o cürə boğazı eşidirdi. Yəni onlar da nələrsə götürürdülər. Yəni bunlar Azərbaycan estradasında dörddən böyük bir dönüş yaradıblar. Yəni biz də həmişə deyəndə deyirik ki, filan kollektiv olub, məsələn, Rahab Ağacı, Estrada Simfonik Orkestri, Big Bandi, Tofiq Əhmədovun Estrada Orkestri filan. O orkestrlərdə ərəbələ öz yerində inkişaf edə bilirlər. Onlar yaranıblar, bu öz fəaliyyət ansambllarından. Amma bu öz fəaliyyət ansambulları elə bir Azərbaycan musiqisində elə bir dönüş yaradıblar ki, kimsə Azərbaycan musiqisini dinləmək və Azərbaycan musiqisini ifa eləmək bir 10 il, 15 il, 20 qabağa atıblar. Çünki bu adamlar, biz yatarımız da aşağıda, bizim məsələn valideynlər, biz Beatles'a qulaq asmırdılar, mən nə bilir, Rolling Stones'a qulaq asmırdılar. Yəni bizim nəsələ gəlmişdi o qruplar, o musiqiçilər və bunu ancaq bu 60-cı illərin gəncləri ancaq götürüb gələ bilərdilər. Bu qədər adamlar da hamısıyla o vaxtında cavanların hamısını görüşürük, tafiqdə oturuq, sövbə deyirik. Bu sual həmişə verir yaxındakı, yəni ki, bu nə idi? Yəni ki, o vaxtdan nə qalıb yadımızda? Bax, tablo səhər kimi səmimiyyət, mehribançılıq, doğrudan dostluq var.
birbirine o istimi nasip etti. Hamseyin. Çok. Özde Hindi de maşallah Hindi de görüyorum. Oturmuşum Hindi'siz burada. Bahadır danışırsınız, kimler hakkında sanırsınız daha çok isti danışırsınız. Başkaları da sürekli isti danışırlar. Bak doğrudan ama o dövrün diyelim ki bizim hem yaşlılarımız, ben de başka bir şey diyelim ki Bakı'nın başka adamlarıydı. Hürmetli tamaşaçılar, verilişimizin əvvəlində 3 Alov qrupunun bədii rəhbəri, gitaracı və lokalçı Çingiz Ədiblə həm qrup barəsində, elektro gitaranın tarixi barəsində danışdıq. Onun Azərbaycandakı ilk ifaçılarına toxunduq. Çingiz Ədibin vurguladığı Bakıda ilk elektro gitarayı ifa edən Rafiq Bünyatovla ünsiyyətimizi növbəti verilişlərimizdə sizə təqdim edəcəyik. Azərbaycan estrada tarixinin bilinməyən tərəflərinə səyahətimiz davam edir.